Yağ ey yağış, torpaqların üstünü. Rəngarəng çiçəklərin dəstinə. Yağ ki, təbiyyətə can qatasan. Durmayasan sən təbiyyətin qəstinə. Yağıb yerdən gül çiçəklər bitirəsən. Səhraların susuzluğun götürəsən. Göy üzünü qaranlığa bürüyən buludları asta-asta ötürəsən. Yağ, ey yağış, həsrət çəkən gözlərə. Nur içində parıldayan üzlərə. Dərdi qəmi yuyub apar, sevinç gətir. Xoş ovqat bəxş eləsən bizlərə. Səmadakı buludları ələsən. Nur damlarını torpaq üstə sərəsən. Yer üzündə yaranan gözəlliyi göy üzündən baxıb sən də görəsən.